Amma Ramazan yanında bu şixəlinin nəyini tərifləyim? Ay, yəni araşdırıb eləyəcək, hər şeyi biləcək. Özün deyirdin ki, şixəli kətdə tülkü dərsinə girib, qonşuların hinindən töyüqləri götürüb oğururmuş. Nəsə orada çoban itləri zad cümmüşdü şixəli babanın üstünə. Hamısını tələf eləmişdi. Kətdə it qalmamışdı. Şixəli babam dişinə keçirtmədi. Mən də onun nəyini tərifləyim. Ay, güzəl məli təmizdə. Ay, bala. O balaca əskiyinin, o kişinin üzünü nə vaxta silib qutaracaqsan. Dur, ged ondan pol əskisini gətir. Bir dəfəlik çək onun sıfatına, sil qutarsın. Qaz, pol əskisiniz adı nədir bu mənim baba? Bəri ver. Ay, öldü mənim əmin. Bu mənim babamdır. Pol əskisi ilə olmayacaq. Belə olmayacaq, belə çox vaxt keçəcək. Sevda, bunu səbətdə tut. Həh, yaxşı. Təmiz deyirəm. Yuxarısı qaldı. Xoş gəlmişsiniz Ramiz müəllim. Həmişə siz gələsiniz Ramiz müəllim. Qarşınızda baş əyirəm Ramiz müəllim. Belə təzim eləyirəm Ramiz müəllim. Çox xoş gəlmişsiniz. Buyurun. Qızı vurdu, qızı onu vurdu. Sən mənə bax, mənə vuran. Bax, kimdə söhbət, bəlkə durub qaçmaq lazım. Bu, yəni, müdür, diqqət. Yüzüm bax, deyə mənə. Ailə söhbət, mən qarşım. Bax o kişinin gözlərinə, baxa bilirsən, bax o zəhmə. Ondan sonra hər şey bayıdır, bir dənə bax. Bax. Gör, kimin nəvəsiyik biz, oğluqı başqayıq, ha. Bu, tıq-tıq qalın mut filmdə o kamança salan kişidir bu. O da. Orada yırtıqıyor. Hakin YouTube'a. Orada. Yani mutfilmdə də özüm bilsən. Qaqaş, birincisi o mutfilmdir, başarışsın. Yani mutfilmdə də özüm bilsən şənlik olur. Amma sən şixəlini real həyatda tanımırsan. Şixəlinin biləyində, şixəlinin kürəyində olan güc. Sonra bax, yəni şixəldə olan güc iki öküzdə yox idi, dostum. Bayaşıdan şixəldə çox güclüdür. Şixəldi kətdə kötana qoşub yer şümrü yurdurlar. Bütün kəndi şixəli kürəyində şümrüdür. Son nəfəsi idi, mənə deyir ki, tarixdən bilən nəsrimizdə hansısa qızı qatırdıqlar. Ya o qızdan evlənməli də həmin adam, ya da onun qulağını tutub kəsmək. Ay, kimin qulağını? Kimin qulağını? Bir, do. Mikrofon işləmir, yəni söndürürsün. Bir.